Salam, hər vaxtınız xeyr. Gözəl pastəviz dəyəsəri. Mən Maksud Mahmudov, həmişə kimi üçün qarşınızdayım. Bu il ayın 6 may 2021-ci il. Səhv eləmirəmsə, Ramazan, müqəddəs Ramazan ayının 3-cü qədir gecəsidir. Allah Taala cəmi oruç tutanların, namaz qılanların nə arzu niyyətləri varsa, hamısı xeyri ilə qəbul olunsun. Eləcə də oruç tutmayanların, namaz qılmayanların, cəmi Azərbaycan xalqının ailəsinə ruzu bərəkət, sevinç, azar, bezar, xəstəlik, pislik Azərbaycan xalqının üzərindən uzaq olsun. Hə, əzləyicilər, doğrudan da mən bilmirdim, şəxsən mən bilmirdim, mənə bir video göndərdilər. Baxandan sonra doğrudan da gördüm ki, bu belədir. Özümə çox ləzzət elədi və istəyərdim ki, bu videonu mən sizə göstərim. Bəlkə də bir çoxları bilirlər, amma mənə elə gəlir ki, bir çoxları bilmir. Doğrudan da bu qədir gecəsi, bunu bilməyimiz doğrudan yerinə düşdü. Mən bir şəkil göstərəcəm. Deyəcək ki, nə olsun, Azərbaycanın qərbində. Diqqətlə baxaq, əzləyicilər, ortadakı alov qüvvələri. Qüllələri. Deyərsə ki, Maksud Mahmudov, burada nə var ki? Xeyr, burada çox böyük bir məna var. 92-ci ildə bunun rəssamı, səhv eləmirəmsə, Füzuli Abdullayev. Birdən səhv eləyərəmsə, üzr istəyirəm. O vaxt bu gerbi rəssamdır. Füzuli bəy, Füzuli müəllim bu gerbi çəkib yaradanda burada çox böyük bir məna olduğunu o vaxt rəhmətli Allah qəni-qəni rəhmət eləsin, gəlib bunun haqqında Əbülfəz Elçibəyə məruz eləyib. O haqda video mənə göndərdilər, mən sizlərə də göndərəcəm, baxın. Deməli, bu alov qüllələri, qüvvələri diqqətlə baxanda deyər ya, alovdur da, amma yox, bu Allah sözü deməkdir. Mən sizə bir video göstərəcəm, bunun eskizini, bu qəlbimizi düzəldən rəssamın çıxışını. Buyurun siz də izləyin, əzləyicilər. Azərbaycan dövlət qərbinin müəllifi rəssam Füzuli Axundov hazırki qərbin hazırlanmasından danışıb. Qərbin üstündə butanın içərisində, onun sirri ondadır ki, təkcə o alovdur. Butanın içərisində alov dilləri ilə yazılmış Allah kəlməsi var. O tamamilə 100% mənim öz şəxsi ideyamdır və şəxsi istəyimdir. Hətta rəhmətlik Elçi bəyə. Mən bunu göstərəndə o baxan kimi dedi ki, Füzuli bəy, sən burada Allah kəlməsi yazmışsan. Rəssam Azərbaycan dövlət gerbinin üzərində əks edilən alovun sirlərindən danışaraq, əslində butanın içində alov dili ilə Allah kəlməsi yazıldığını bildirib. Mən profesional rəssamam, mən işlərim də olur, sərgilərim də olur, xaricdə. Ancaq mən özümü şah əsərim sayıram onu. Azərbaycan gerbinin üstünə. Mən sizə bir şeyə deyim ki, o dövrdə, 92-ci ildə 360 nəfərlik deputatın içərisində heç kəs bilmədi ki, orada Allah kəlməsi yazır. Mən Elçibəyə deyəndə ki, bu qərbin əsasnaməsi olur. O əsasnamədə biz qeydiyyik də, çünki əsasnamədə hətta bir qərbin nöqtəsinin də mənası var ki, o nöqtə nədir? Ki, yazaq ki, bu Allah kəlməsidir. Dedi mənə ki, Füzuli bəy, biz əsasnaməyə yazsaq ki, bu Allah kəlməsidir. Aşağıda 360 nəfərlə sən bacarmayacaqsan. Onlar köhnə kommunistlər, səni qoymazlar ki, bunu keçirəsən sən. Sən bilirsən, mən bilirəm, bilən biləcək ki, bu Allah kəlməsidir. Qoy əsasnaməyə vursam. Əzləyicilər, hətta 92-ci ildə Füzuli bəy deyir ki, gəl bunu qeyd edək ki, bu Allah sözüdür. Rəhmətli Əbülfəz Elçibəy deyir ki, hətta elə o vaxtki dövrdə, o vaxt bizdə indi 125 deputatdır, 2-3-dən uzaq qoyun deputat. Deyir amma ki, o vaxtki 320 deputat protiv gedərdi ki, eləməklə. Mən niyə görə bunu indi açıb danışdım? Hətta 92-ci ildə bizim Milli Məclisdə oturan, bəlkə də indi o dövrdən bu dövrə qalan deputatlar var. Bəlkə də çoxları dünyasını dəyişib, bəlkə də çoxları
o vaxtki deputatlar indi deputat deyirlər. Bu şərəfsizlər o vaxtdan qoymayıblar ki, biz bilək ki, həmin o alovda Allah sözüdür. Mən bu günləri bunu görəndə dedim, ay Allah, biz neçə ildir bunu bilmirik ki, bu alov qüvvələri, qüllələri Allah kəlməsi. Doğrudan da o ərəb dilinə gətirəndə Allahdır. Ortaya sual düşür. Görən 92-dən bu günə. Həmin bu 125, 2-3 yaxşıdan uzaq, qoyun şərəfsiz deputatlar. Onlar niyə bu haqda siz danışmıyorlar? Onlar niyə bizim Azərbaycan xalqını marifləndirməyiblər ki, bizim qəlbimizin içində Allah sözü var. Bu onu göstərir ki, elə 92-dən bu yana, elə ruslaşmadır ki, ruslaşmadır. Sərf eləməz axı. Çünki onların nənələri, onların babaları mı, arvadları mı, bir çoxları erməni mənşəli, bir çoxları Rusa qulluq eləyənlərdir. Ortaya sual çıxır. Görən bizim dinimizin din xadimi olan bu haqda şeyx adına qurban olun, Allah şükür. Amma özü şərəfsiz. Bu haqda niyə bir danışmayıb? Danışmaz da. O niyə bu haqda danışmalıdır ki? Halbuki Allah şükür şəxsən özü bu haqda deməli idi ki, qoy bütün Azərbaycan xalqı və bizdən sonra cavan nəsil, pokoleniya hamısı bilsin ki, bu doğrudan da Allah kəlməsidir, Allah sözüdür. Əlbəttə ki, əgər biz bugünkü gün bu Rus müdəşirlərə bəzi hakimiyyət meyillidirlərsə, amma bir çoxlarımız zəhlələri gedir. Çünki 90-cı il qanlı faciə hələ böyük iz gedəcək bu əsrlərlə, bu yaddan çıxmayacaq. Əlbəttə ki, əgər bizim din xadimləri, mən səsini aldım, bugünkü gün iftar süfrəsində oturub görmüşük ki, iftarda dualar, Quranlar oxuyarlar. Əgər onlar, mən xodunu aldım, indi bir video göstərəcəm sizə. Əgər iftar zamanı bizim din xadimləri hop-stop oynadı, orada mahnını götürdüm, hop-stop oynayırlarsa, buyurun baxın. Buyurun baxın, əzizlərcə. Əgər iftar zamanı süfrənin yanında Azərbaycan musiqisi idi, YouTube-a ziyandır deyə götürdüm. Əgər bizim din xadimləri oturub süfrədə hop-stop oynayırlar, yaşları bəlkə də deyim 60-dan yuxarıdırlar, süfrədə də iftar süfrəsi. Durub əgər hop-stop oynayıb, durub əgər bugünkü gün demirlərsə, bizim qəlbimizin ortasında Allah sözü yazılıb, qurban olum Allaha. Hə? Şeytan şükür. Sən heç olmasa səsini çıxarmalıydın. Sən heç olmasa bu günləri bütün bizim gəncləri maarifləndirməliydin. Heç olmasa bugünkü gün məktəbə gedən birinci, ikinci, üçüncü sinif şagirdləri, halbuki ilk dəfə ana dili kitabını alanda onlar bilməlidirlər ki, bizim qəlbimizin ortasında alov qüvvələri, qüllələri o Allah sözüdür. Onu da qeyd eləməyiblər. Bax, bizim dinimizi, bizim müsəlmançılığımızı indidən yox, 92-ci ildən itirə-itirə gəlirlər. Amma tarix unudulmur. Əzləsə. Doğrudan da bu Ramazan ayının 3-cü qədri gecəsi. Bunu bilmək, mən şəxsən vallah bilmirdim. Bəlkə də bir çoxlarınız bunu bilmirsə. Bunu bilmək doğrudan da özü bir, mənə bir fəxirdir. Mən bu yaşda, 51 yaşında mən bunu eşitdim. Doğrudan da mənə istəyirdi ki, bizim qəlbimizdə Allah sözü var. Bir çox müsəlman dövlətlərində, yaşıl bayraqda, görürsən ki, ərəb ölkələrində la ilahə illallah, Allah sözü. Eləcə də bizim qəlbimizdə, bizim bayrağımızda, üç rəngli bayrağımızda bu qəlbimiz ki var ha, orada Allah sözü var. Onun özü bir xoşbəxtçilikdir. Onu bilməmək bədbəxtçilikdir. Hə? 125 deputat üçündən, dördündən uzaq həmin orada yığışıb qoyun deputatlar boş-boş milli məclisə gəlib kompüter telefonda oturub iqra oynayanlar. Niyə bu haqda demirsiniz ki? Niyə görə məktəblərdə, dərsliklərdə bu haqda heç nə bildirilmir? Niyə? Çünki sizdə cızılmış çeytiyoş əsasında o milli məclisə çıxırsınız. Milli məclisin spikeri nə deyəndə yalandan knopkanı basıb yuxulu da olsanız əlinizi qaldırırsınız.
siz Azərbaycan xalqı üçün nə etmisiniz ki, bugünkü gün Azərbaycan gerbinin ortasında olan Allah sözü haqqında danışasınız. Bax, hər şey bundan irəli gəlir. Onda biz bu günləri bu bizim Qarabağımızda 3000 Allah qəni-qəni rəhmət eləsin şəhidlər verdik. Şəhidlərimizin qanı hesabına aldığımız torpaqda bu bayrağımız dalğalanır. Niyə görə bugünkü gün bu şeytan şükür durub demir ki, orada Allah sözü var. Ona görə biz öz torpaqlarımızı 27 ildən sonra şəhidlərimizin, qazilərimizin və bugünkü gün müharibə dövründən orada qalan saldatlı əskərlərimizin hesabını aldı. Niyə görə biz bu haqda deməməliyik ki, Polad Həşimovumuz və bugünkü gün adı bir saldatımızın qanı hesabına alınan torpaqlarda onların cənazəsinə gələndə balalarına bayrağı verirlər ki, buyur, atın, qardaşın, həyat yoldaşın qanı hesabına bu torpağı alındı. Gərək orada ilk sözləri olaydı ki, bu bayrağın üstündə Allah sözü var. Hansı şəhidin bayraq verəndə bu sözü orada o kapitan var, çıxıb elə bir tost deyir, ha? Vallah, bu elədir. İlk sözü olaydı ki, şəhidin uşağına, həyat yoldaşına, anasına, atasına, qardaşına, bacısına o bayrağı verəndə, çünki burada müqəddəs Allah sözü var. Bunu evinizdə qoyun, saxlayın. Bax, mən bu günləri bu haqda danışdım. Yəqin ki, bir çox izlər, bilənlər bəlkə də var, deyərlər, biz eşitmişik, amma əminəm ki, bir 80-90% mənim Azərbaycan xalqım, bugünkü gün Ramazan ayı, oruçdan bacı qardaşlarım, ata-analarım, cavanlarım, bir çoxları bunu bilmirdi. Bunu hamıya eşitdirmək doğrudan da mənə ləzzət elədi. Mən bu günləri bu haqda danışmağım, mən deyərdim ki, indiyənə ki, mən nə qədər qısa metrajlı videolar çəkib PAS TV, Hüseyin TV, Mağara TV, Korrupsiya TV-yə vermişəm isə bu videolar çəkib. Mən deyərdim ki, mənim özümün ən xoşuma gələn video bu oldu ki, 51 yaşında 92-dən bu yana qeribim hazır olunur. Vallahi mən bilmirdim, məni qınamayın. Bəlkə sizlər bilirdinizsə, onda mən hamısından üzr istəyirəm. İnşallah. Yəqin ki, 2022-ci ilin bu müqəddəs ayla 12 ayın sultanı olan Ramazan ayında xatabala qəm-qüssə bizim Respublikanın üzərindən çıxıb gedəndə biz bir çox bilmədiyimiz şeyləri Allah Taala bizə nəsib edəcək ki, gecə-tezi Allahla bağlı olan, Allahın adı ilə bağlı olan sözləri mənim izləyicilərim eşitsinlər. Sağ olun, izləyicilər. Allah Taala tutduğunuz oruçları qəbul eləsin. Sağ olun.